Laçin rayonu. Allah məhəbbət kəzmalıdır, rəhmət edəsin. Laçın deyə dünyadan köçdü. Allah şəhidlərimizə rəhmət edəsin. Onların qanı canı sayəsində Laçınımız bu günləri azaddır. Allah qazilərimizə də şəfa versin. Burada günə olub. Laçın acıq payızın qədəmləri gəlir. Yarpaqlar saralıb. Bu evlər indi görünür gözəl. Yaşayış binası. Yəqin ki, tezliklə buralar bərpa olunacaq inşallah. Bu evlərdə də Laçın sakinləri yaşayacaq. Laçında da digər Qarabağın işğaldan azad olmuş bölgələr kimi sürətlə tikinti bərpa işləri aparılır. Laçın daha gözəlləşir, daha abadlaşır. Allah Cənab Ali Baş Komandanımıza, Prezident İlham Əliyev cənablarına can sağlığı versin. Burada işləyib buranı gözəlləşdirən qardaşlarımıza da Allah çox qüvvət versin. Burada qalırsınız? İşləyirsiniz? Önləm Laçının ən gözəl mənzərəsini görmək mümkündür.